Salam, hörmətli izləyicilərimiz. Bu günləri sizə follikulun yetişmə problemində süni mayalanmanın çözüm rolu haqqında danışacağıq. Bildiyimiz kimi, yumurta hüceyrənin yetişməsində problemlərin olması, yəni follikulların yetişməsinin pozulması, yetişmə probleminin getməməsi və yaxud çatlama probleminin olması, yetişib geriyə sorulma kimi problemlərin olması xanımlarımızı üzən problemlərdən əsasıdır. Əksər xanımlar internetdə bir-birləri ilə məsləhətləşirlər. Sən hansı dərmanı işlətdin, sən hansı gündə getdin, ultrasəs müayinəsində follikulu yoxlatdırdın. İnandırım sizi ki, mən bunları oxuyanda bu şərhləri və yaxud bu sualları o xanımlara ürəyim yanır ki, bu qədər məlumatsızlıq onları həm psixoloji əsəb keçirtməklərinə səbəb olur, həm problemlərinin çözümünün həllini düzgün yolda axtarmamaqlarına səbəb olur. Bu baxımdan bugün bu mövzuda istəyirəm sizlərə məlumat verəm. İlk öncə onu demək istəyirəm ki, follikulları izləməyin xüsusi günləri var. Əgər bir dəfə, bir sikl boyunca 3-4 dəfə həmin xanım ultrasəs müayinəsindən müəyyən günlərdə onu biz həkimlər bilirik ki, qadının orqanizminə, siklinin gününə müvafiq olaraq seçirik ki, hansı günlərdə o qadını çağırırıq, yumurta hüceyrənin yetişməsini izləyirik və hansı sahədə problemin yumurta hüceyrənin ümumiyyətlə ya yetişmirmi və yaxud yetişir, geriyəmi sorulur və yaxud çatlama problemimi olur yumurta hüceyrədə, bunu dəqiqləşdiririk və dəqiqləşdirdikdən sonra problemin həllinə çalışırıq. Problemin həllində isə müxtəlif dərman preparatlarından istifadə edilməsidir. Bu preparatlardan istifadə etdikdə də təbii ki, sadədən mürəkkəbə doğru gedirik. Yəni, sadə yumurta yetişdirmək üçün olan klamifen tərkibdə, litrazol tərkibdə preparatlar işlədirik. Bunlardan nəticə olmadıqda antagonist preparatlar istifadə etməklə, iynə şəklində preparatlar istifadə etməklə yumurta hüceyrələrinin yetişməsinə nəzarət etməyə çalışırıq. Lakin çox vaxt bunda da uğurlu nəticə almaq mümkün olmur. Belə xanımlarda diaqnozundan asılı olaraq, hormonal balansından asılı olaraq müalicə və müayinə məqsədi ilə süni mayalanma prosedurunun aparılmasını məsləhət görürük. Nəyə görə süni mayalanma proseduru? Çünki bu prosedurda biz ürəklə dərmanların dozasını artırıb azalda bilirik. Yəni, burada biz ehtiyat etmirik ki, birdən artıq yumurta hüceyrəsi alınacaq. Əksinə, çalışırıq dərman preparatları ilə birdən artıq yumurta yetişdirək və bu yumurta hüceyrələri süni mayalanma prosedurunun əsası olan oositlərin toplanması, OPU proseduru vasitəsilə yumurta hüceyrələrimizi topluyuruq və laborator şəraitdə onları dəyərləndiririk. İnandırım sizi, bu işlə məşğul olan həkim olaraq qeyd edirəm ki, belə yumurta hüceyrələri biz topladıqda onların keyfiyyətində mütləq bir problemin olması aşkar olunur. Tutaq ki, bir 10 yumurta hüceyrə toplamışıqsa, bundan üçündə mayalanma gedir ya getmir. Amma bu da belə xanımlarımız üçün şans olur. Çünki daxildə biz bunu izləmədikdə həmin o bahalı preparatları qadının orqanizminə yeridirik və bilmirik ki, həmin ay yetişən yumurta hüceyrə keyfiyyətli idi, onda mayalanma gedəcəkdi, getməyəcəkdi. Kör-körənə şəkildə olunur bu proseslər. Amma IVF proqramı çərçivəsində müxtəlif dərman preparatlarının protokollarını tətbiq etməklə yetişdirdiyimiz yumurta hüceyrələrin çatlayıb çatlamamağı bizi maraqlandırmır. Biz onları süni şəkildə özümüz topluyuruq və seçim edirik. Hansı yararlıdır, hansı yararlı deyil. Yararlı olanını mayalandırıb qadının bədəninə transfer etməklə onu kəsə yolla hamiləliyini əldə etməsinə imkan yarada bilirik. Bu baxımdan yumurta hüceyrələri yetişməsində problemi olan xanımlarımızı bu proseduru həyata keçirtmək üçün bizə müraciət etmələrinə tövsiyə edirəm.
Təbii ki, bunu yenə də ucdan tutma hər kəsə eləmək olmaz. Bunu biz seçirik o orqanizmdən asılı olaraq yumurta hüceyrənin yetişməmə səbəbini tapdıqdan sonra bu qadına onu icra etmək mümkündürsə o prosedura yönləndiririk. Diqqətinizə görə təşəkkür edirəm və videolarımı dinlədiyinizə görə hər birinizə təşəkkürümü bildirməklə yanaşı, like-larınızı gözləyirəm. Təşəkkür edirəm diqqətinizə görə.